necəsinə əvvəllərdə bir gecənin hadisəsi deyil. O zamanlar bir Quran tarixi araşım verəcəm. Çünki Azərbaycanın Xəzər dənizi sahillərinə və xüsusilə də Bakı, Qafqazı və İran körfəzi olan əraziləri Ermənilər belə bir millətdir ki, onlar hər zaman tarixi yaxşı siyasi himayədarlıq edib və onların yerləşdiyimizin ən süfrəmizin yuxarı başına yerləşdirmişdir. Qoyduğu bu əsas ideologiya onun sonraki xələfləri vasitəsilə. Gecə ki, 1905-1907-ci illərdə, 48-53-cü illərdə sən dedin, Türkləri, Azərbaycan Türkləri, Azərbaycanlıları.